Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Yevrohomun yanı, Daş Bazarın kuruğunun düz yanı, yolun düz qırağı, yoldan hardasa 20 metr, 30 metr məsafədə 6 sotun içində şəxsi inşa olunmuş 3 mərtəbə bir həyətimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırım. Ev yenə qeyd edirəm, ekoloji postuna yaxın, Daş Bazarın kuruğuna yaxın, Sultəpə kuruğuna yaxın, gözəl bir yerdə yerləşir, yola yaxındır. Həyəti 6 sotun içində inşa olunub, həyəti belə yüngülvarı bağlı bağçasıdır. Həyətinə belə beton döşətdirib, gördüyünüz kimi həyət belə betonla döşənib. Evin ətrafına fırlanmaq mümkündür. Ev ara mərtəbələri hamısı beton monolitli, istipolla təchiz olunub. Keçən də evin demək, içindən tanış olaq. Bax, burada da bir əlavə, ev sahibi burada besetka yeri zadı saxlayıb. Evin içini təmir edib, bəzi işləri qalıb. Müəyyən səbəblərdən evi satışa çıxardıb. Bunu da nəzərinizə çatdırım, hörmətli izləyicilər. Gördüyünüz kimi evin hər tərəfindən keçmək mümkündür. Bax, belə keçirik. Evin yeri yaxşı yerdə yerləşir, gözəl yerdə yerləşir. Hər tərəfi açıqdır, gördüyünüz kimi. Keçən də evin içi ilə tanış olaq. Evin içində bəzi işlər qalıb. İndi alan adam özü, onlar nəzərə alınacaq. Alan adam, hər bir müştəri, yəni bunu, onları keçəcək qiymətlərdən. Keçən indi evin içi ilə tanış olaq. Girən kimi evin giriş hissəsidir. Girəndə, hörmətli izləyicilər, gördüyünüz kimi birinci mərtəbə aşağı hissəsi istipoldur. İstipolla təchiz olunub. Granit mərmərdən yığılıb. Bax, burada bir yataq otağı aşağıda. Burada bir yataq otağı var. Burada sanuzel hissəsidir. Təmiri vəziyyətdədir. Yüngülvari bəzi işləri qalıb, ev sahibi onları nəzərə alacaq, pulundan keçəcək. Bura böyük bir mətbəxdir. Gördüyünüz kimi, həm zal kimi istifadə olunur. Belə mətbəx bebeləri yığılıb, döşəməsi istipoldur. Bax, geniş bir hardası 30 kvadratlıq mətbəxidir. Aşağıda yeyib içib oturmaq üçün ən gözəl bir şərait yaradıb ev sahibi. Keçən də yuxarı ilə, amma buranın balansları qalıb. İndi onlar hamısı nəzərə alınır. Yəni qiymətdə endirim olunacaq. İkinci mərtəbədə hamısı istipoldur. Nəzərinizə çatdırım. Həm istipoldan təchiz olunub. Baxın, hörmətli izləyicilər. Burada Yevrohomdur. Düz Yevrohom kuruğudur. Baxın burada. Gördüyünüz kimi. Burada böyük bir zaldır. Buranın indi laminatı qalıb. Həm burada istipoldur, həm də radiatorlar da qoyulub. Gördüyünüz kimi. Keçirik buradan belə. Ev təmir olunub, qalıb yarımçıq. Burada yuxarı mərtəbələr, amma tam hazır 3-cü mərtəbə. Burada biraz işlər qalıb. Elə bir laminat işlər zadı qalıb. Elə iş qalmayıb. Burada yenə də böyük bir yataq otağıdır. Buranın da laminatı qalıb. Çox iş qalmayıb. Bu da 2-ci mərtəbənin sanuzel hissəsidir. Yuxarılar asma tavandan yığılıb. 6 sotun içindədir. 3 mərtəbənin üçü də beton monolitdir. Qalxırıq yuxarı. 3-cü mərtəbəyə. Qalxan kimi də geniş xolla qarşılaşırıq. Burada da yenə 3-cü mərtəbədə həm istipoldur, həm radiatorlardır. Buranın otaqları hamısı təmiri hazırdır. Keçirik buradan. Burada bir yataq otağıdır. Bunlar ucu təmirlidir. Ev sahibi təmirlidir. Laminatlarını vırıb. Burada yenə bir otaqdır. 3-cü mərtəbənin demək olar bütün işləri hamısı hazırdır. Təmirlər qaydasındadır. Buraya ehtiyac yoxdur demək olar xərc çəkməyə. 3-cü mərtəbəndə sanuzeldir. Bir yataq otağı da buradadır. 4 dənə otaqdır. Burada da bir yataq otağıdır. Gördüyünüz kimi. Buranın da təmiri qaydasında. Bu da 3-cü otaqdır. Ən axırıncı, 4-cü mərtəbədən ən axırıncı otaqdır.
Burada görürsünüz, otaqları geniş. 4-ün 5-ə, 4-ün 4-ə, 4-ün 6-ya. Yəni geniş otaqlı evlərdəmiz. Yəni ən aşağı burada 4-ün 5-ə, 4-ün 6-ya. Yəni ən açığını deyim ki, yəni otaqlar çox geniş, ürək açandır. Buradan balkona çıxışdır. Gördüyünüz kimi bir dənə böyründə balkonu var. Buradan balkon üçün çıxışıdır. Bu hissəsi də burada bir dənə ayrıca yenə balkondur. Buradan da düz mənzərədir. Düz hamımız baxır Xırdalanın o kurğuna, Daşbazarın kurğuna zadına. Maşınlarda kütür, marşrutlarda hamısı düz yaxınlığından keçir. 20 metr, 30 metrindən keçir. Hörmətli izləyicilər, kimlər sevimi satmaq istəyirsə 055 389 3808 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da, Facebook'da Seçal Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırıb, kodları götürmək yaddan çıxmasın. Sənədi, bələdiyyə sənədi, arxivli sənəddə bunda nəzərdə çatdırım, hörmətli izləyicilər. Arxiv almaq üçün ən əlverişli yer, yəni arxiv var, yəni kupça almaq üçün arxiv sənədi var, arayışı var, bunda nəzərdə çatdırım. Evin qiyməti, start qiyməti 280 mindir. Real alıcısı indirim olmağına olacaq, ev sahibi bəzi xərclərə görə nəzərə alacaq. Əlavə də indirim olacaq, onlar da nəzərə alacaq. Birbaşa gəlib sahibi ilə görüşəcəksiniz, son söz hörmətli izləyicilər, ev sahibi deyəcək. 280 min start qiymətdir. Yeri gözəl yerdə yerləşir, həqiqətən.